Bahbelerin sponsorları. Şafa İstisu Sağlamın Merkezi. Yegane Memir Bazası. Yeni Gence Tip Merkezi. Bax belə komandası Emin Brent üstü hara Moskva şəhərinə və hal-hazırda Moskvada mərkəzində Kremldəyik. Və bir şey söyləyim ki, ümumiyyətcə bizim bu Moskva səfərimiz artıq bir neçə dəfədir ki, dəvət almışıq. Yaxşı dostların istəyi ilə, sevilən müğənnilərin dəvəti ilə təbii ki, biz Moskvaya tez-tez qonaq oluruq və biz də çalışırıq ki, gəzək. Dünyanı tək Moskva, Azərbaycan yox, Türkiyə yox, İran yox, bir çox ölkələri gəzək və inşallah bir neçə gün ki, neçə gündür buradayıq və bir neçə gün Moskvada qalacaq və burada yaşayan həmyerlərimiz, azəri müğənnilərimizi çəkib sizlərə bax belə də 2 saat ərzində təqdim edəcəyik. Odur ki, diqqətiniz bizdə olsun, bax belə bu həftə üstün Moskva şəhərinin və hal-hazırda sizlərə Kremlində salamlayıram. Dünya TV-nin efirində Emin Brent-lə bax bilə baxırsınız. Səfərimiz, buraxılışımız hal-hazırda sizlərə istisi Moskva şəhərindən təqdim olunur. Qonaqlarım da gözəl ifasılardır. Və Türkan Yeraska, Türkan, sən də maşallah efirlərdən hər zaman görsənən Qasım Əmir xanımsan. Türkan, Yeraz adlı mahnıya bu tələbat var da, yəni bunu xalq istədi deyənsən, buna klip çək deyə və bunu hər yeni aranjmanda bunu sən ifa edirsən. El şənliklərdə, efirdə, özüm maşallah baxıram, məsələn bir neçə toyda olmuşum Rusiyada, səninlə birdə. O mahnı daha çox istəyirlər, daha çox sevirlər. Deməli, o mahnını bildiyiniz kimi gənclərə yazmışam, öz yerlilərimə yazmışam. Ona görə də ancaq deyirlər ki, efirə çıxanda Türkan, Yeraz Qaqaş mahnısını oxu, Yeraz Balası mahnısını oxu. Mən də indi oxuyuram ki, o Bakıda da görsünlər, görürlər, ürəkləri açılır. Bütün Azərbaycan, bütün demək olar ki, Rusiya da baxır da sizin kanala. Bəli, Dünya TV kanalına ümumiyyətlə nəinki Rusiya, bütün dünya baxır. Bütün Azərbaycanlarımız baxır. Mən də dedim, bir dənə təzə mahnım da var. Onu da oxuyum, bir də Yeraz Qaqaşı oxuyum ki, yerlilərim üçün. Təbii ki, mən bir fürsətdən istifadə edirəm, yəni adını səksədə özünü göstərməsək, bizim iki gün qulluğumuz, bir neçə gün qulluğumuz adı, bizim yerimiz Rövşən var, Türkanın ən yaxın dostudur, bizim də dostumuzdur, çox dəyərli insandır, ən azından səmiyyəti var, insanlığı var, mükəmməl bir insandır, dostumuzdur. Rövşən, buradan salamlayıram. Acılarla yanır yüreğim, sana inanıp necə
Buraxılışımız öz axarıyla devam edir. Söylediğimiz gibi biz Moskvadayıq. Bax belə bu hafta yeniden üstündür Moskva şəhərinə. Və gözəl nəğmə dolu ifasılarımız, sevilən müğənnilərimiz, sevilən ifalar təqdim olunur və səmimi söhbət əsasında bu masada. Və növbəti bir qonağı təqdim edeyim. Elçin, təbii ki, özü də bəyəxsi elədi ki, qadr arasında Elçin Hüseynov çoxdur. Bu qanunlu bir şeydir. Adın və soyadın Elçin Hüseynovdur. Amma sənin gözə bir özünə məxsus təxəllüsün var, bir ləqəbin var. O, təbii ki, bu ləqəb sıf təxəllüs sənə məxsusdur. Elçin, üzrü say, yəni bu təbii aldı. Çünki hər ləqəbi təxəllüsü yadda saxlama olmur. Mən istedim ki, özünü Elçin və təxəllüsünlə təqdim edərdin. Ətraflı mən özüm məlumat verim ki, Elçin kimdir, necə bir insandır, necə bir ifası. Təbii sənin də öz sevənlərin var, öz gözəl kütlən var, sənin dostların var. Bunlar haqqında təbii ki, hamısına yer verəcək. Əsas birinci səni yaxından tanış edək. Çünki bax, belənin ilk dəfə qonağısan. Parini Soyuza. Yəni bu sırf özünə yaraşan, sənətinə uyğun bir ləqəbdir. Düzmü? Bundan seçilirsən Moskvada. Bəli, bəli. Elçin Hüseynov oxuyanlar çoxdur. Mənim zənnimcə 3 Elçin Hüseynov var oxuyan. Hamısı da tanınmışdır. Tanınmışlar deyirik. Hələn biri də Dağıstanda olmalıdır. O da Azərbaycanlıdır, Elçin Hüseynov. Belə fikirləşdim ki, Elçin Hüseynov, mən də Elçin Hüseynov keçsəm, musiqi dinləyiciləri İnsanlara çaşbaş salar. Bəli, bəli, tamamilə doğrudur. Elçin, belə deyək de, sizin əsliniz Ləzgidir, düzmü? Yox. Ucar rayonundan Azəriyyəm. Fərqi yoxdur, Ləzgi, Avar. Ruh, əsas o ki, Azəri bir millətik. Hamımız bir qardaş, bir qardaşıq. Bəli, bəli, orası tamamilə doğrudur. Ucar rayonundanam özüm, Ucardanam, Ucarın özündən. Ucara buradan salamlar gəlir, çünki Ucarda bir çox dostam. Bütün Azərbaycana, bütün Ucarlara salamlar, salam göndərirəm, çoxlu-çoxlu salamlar, öpürəm sizi, bağrıma basıram. Azərbaycana çoxlu-çoxlu salamlar. Qaşımızda yaxdadır İşdi şikayətdi görməsən onu Fikirləşmə ki bu dostluğun sonu Biri başa üst tutkin Ruslan gilə Dərdini at söyləsən ona dinə Şirin üzüm dadlı ərik bağları Allah saxlasın təhlə qardabanı Заходите, если закрыто дверь для вас, На гостеприимстве держится Кавказ. Я принес сегодня вам благую весть, На востоке Грузии поселок есть И туда сегодня приведет путь мой В Тэхлю еду мне, поверьте, как домой В Кардабане встретят близкие друзья
Отдохнем, Руслан Шахин, в Угария. Заходите, здесь открыта дверь для вас. На гостеприимстве держится Кавказ. Şirin üzümü tatlı erik bağları Allah saklasın tehlə qardabamı Заходи, тезлис открыта дверь для вас На гостеприимстве держится Кавказ Şirin üzümü tatlı erik bağları Allah saklasın tehlə qardabamı Заходите, здесь открыта дверь для вас. На гостеприимстве держится Кавказ. Roman Cabbarlı, necəsən? Maşallah, kliplərin, mahnıların YouTube-da say baxışı çoxalıb, reyting böyükdür. Bu da sənin öz işbirliyindən və bacarığından irəli gəlir. Xoş gəlmişsiniz, Emin qardaşımız. Səfə gətirmişsiniz. Bizə də hər şey şükür Allahın böyüklüyünə, hər şey yaxşı gedir. Qabağı payizə doğru gedir. Payiz fəslini mən çox sevirəm. İnşallah yeni-yeni işlərimiz olacaq bu yaxın günlərdə. Hər şey öz axarında gözəl, səmmi gedir. Roman, bayaq söyləmişim, sən qısa bir müddətdə, yəni illər boyu sən efirlərdə olmuşsan, mahnılar, klipdə də olub, albom olub, sabı üstündəsən, amma bir neçə il ara vermişsən, müəyyən səbəblər olub. Təbii o sənin şəxs həyatına bağlı, amma bir ildir ki, bizimlə işləmişsən, bax belə, Dünya TV-nin efirində mahnılar, yeni il, Lovuz konsertləri, ümumiyyəsə başqa-başqa fərqli məkanlarda bizim efirdə qonaq kimi olmuşsan və ifalarını təqdim etmişik. Bax, bildiyimə görə sənin artıq Bir klipimizi çəkdik. Yenidən bir klip planına var, çünki yeni albumlarım var. Bir müğənnə hər zaman üzərində işləməlidir. Çünki əgər daha çox tanınmaq, daha çox sevilmək istəyirsə, həmişə yerində adımlamaq lazımdır. Düzdürmü? Bugün Roman Cabbarlının bir klipi ilə yox, bir neçə mahnıları var ki, Qürbət, Ana, bir çox mahnıları var. Amma Qürbətə artıq klip çəkildi, təqdim olundu sənin sevənlərə. Çəkildi, təşəkkür edirəm. Sizin zəhmətiniz orada Çox oldu. Mən də sizin zəhmətinizi dəyərləndirirəm. Öz minnətdarlığımı bildirirəm sizlərə. Bu yaxın günlərdə, sentyabrın axırında inşallah bir Rusça mahnım var. O mahnıya klip çəkiləcək. Payız mövsümünə uyğun. Payız mövsümünə uyğun. Bir-iki mövzudə mahnılarımız var. Yadım gemim Sevdirip
senemi hanım gör diyen sildi hem demin onu da elimden aldı bu gülben sığmayı köştüme el yadım gemim sevdiğim sen olur gözüm denemi hanım gör diyen sildi hem demin onu da elimden aldı bu gülben özüne ebedi kalan dünyadır ezelden fanidir yalan dünyadır sanki bu varlığın kalan dünyadır ömrümü kaladı çaldı bu dürbe özüne ebedi kalan dünyadır ezelden fanidir yalan dünyadır sanki bu varlığın talan dünyadır ömrümü kaladı çaldı bu dürbe Seçtene el astım böyce Allah'ım
Bəlkə könlümdə bitər bu həsrət, bəlkə könlümdə bitər bu həsrət, bəlkə könlümdə. Hüçam, bugün bəlinçin olsun, sən belə deyək də, bildiyimə görə tək solo şəkildə oxuyursun, amma səninlə duet oxumaq istəyənlər olur, istə klipdə, istə səhnədə, nə əcəb sən kimlərəsə yox demirsən, yəni sənin tərzinə uyğun deyil, yoxsa ümumiyyəsə solo şəkildə tanınmaq istəyirsən? Bəli, mənə çox populyar müğənilər dəvət edib ki, Türkan qəbizlə duet oxu, doğrudan. Mənə sənə sənə uğur gətirər. Hazır tanınmışın, belə bir səninlə duet edin. Mən istəməmişəm, nəyə görə? Çünki istəmişəm ki, özüm öz gücümə, özüm öz gücümə tanınım. Yəni, biri var ki, kiməsə görə məşhur olasam, biri var özüm öz üzərində işləyirsən, olursam məşhur. Populyarıq müğənniyə lazımdır. Önəmli bilinir, önəmli. Amma popüler olarsan, amma insanlarını unutmamaq lazımdır. Çünki insan həmişə insan olmalıdır. Və sənətkar ola bilərsən, amma insan olub sevilmək bu bir çətindir, qərizdir. Çox çətindir. Əsas oldu ki, yaxşı insan olmaq lazımdır.
Bugün mən istəyirdim ki, Elçini daha yaxından tanıyaq. Elçinin məsələn neçə albomu var, neçə mahnısı var və yaxud da klip varmı və yaxud da fikirləşirmi gələcəkdə? Çünki sənətdə mütləq bu vacibdir. Əlbəttə ki, inşallah olsun, yaxın gələcəkdə hər şey olacaq. Hər şey. İstəyirəm. Bəli, bəli, tamamilə doğrudur. Yeni albom, yeni klip. Olacaq, bəli. Yəni, bu sənətçi vacibdir. 13 öz 13 mahnım var. Müəllifli mahnılardır. 13 mahnım var. İnşallah yaxın da gələcəkdə bir qədər də çoxalacaq. İnşallah. İnşallah. Bizə uğurlar arzu edirik. Yeni mahnılarla, yeni görüşlərlə inşallah görüşərik Moskvada. Азербайджан, у подножья городок кусар. Весь честной народ, все горожане принимают жизнь как Божий дар. Зеленью окутан город дивный, невоспетый сказочный пейзаж. Здесь гостеприимный лезгин говорят друг другу Чан-Кардаш. Давно не виделись с тобой, Азербайджан. Как вы, друзья мои, как ты, Надир Чикчан. Я вас при встрече всех по-братски обниму и вместе с вами тост за здравие подниму. Давно не виделись с тобой, Азербайджан. Как вы, друзья мои, как ты, Надир Чикчан. Я вас при встрече всех по-братски обниму и вместе с вами тост за здравие подниму. Скучаю, дружбу не пропьешь и не продашь. Всем лезгинам песню посвящаю, и тебе мой город Чан-Кардаш. Есть старый Шахтак в Азербайджане, у подножия городов кусар. Весь честной народ, все горожане принимают жизнь как Божий дар. Давно не виделись с тобой, Азербайджан. Как вы, друзья мои, как ты, Надир Чикчан. Я вас при встрече всех по-братски обниму и вместе с вами тост за здравие подниму. Давно не виделись с тобой, Азербайджан. Как вы, друзья мои, как ты, Надир Чикчан. Я вас при встрече всех по-братски обниму и вместе с вами тост за здравие подниму. Азербайджан, как вы, друзья мои, как ты, Надир Чикчан. Я вас при встрече всех по-братски обниму и вместе с вами тост за здравие подниму. Давно не виделись с тобой, Азербайджан. Как вы, друзья мои, как ты, Надир Чикчан. Я вас при встрече всех по-братски обниму и вместе с вами тост за здравие подниму.
Behruz, mesela seninle biz bir olmaz ama bir ərzində bir iki dəfə görüşmüşük seninle. Digər insanların vasitəsilə, başka bir şənlikdə. Mən isə sənə hal-hazırda hamı baxır. Bütün dünya səni izləyir, dostun tanışın səni baxır. Neçə ildir bu sənətdəsən, bir qısa olaraq? Elə uşaq vaxtından. Maşallah, çoxdur yani. Bəli. Hal-hazırsınız? Gəncədən. Mən bir yerimsiz. Mesela, bir 20-30 yıl deyərdim daha. Moskvada çətindir sənəti davam etdirmək, yoxsa Azərbaycanda? Valla sənəti davam edən hər yerdə davam edər. Yəni çətinlik... Görmüşsün. Deyil. Bax, hal-hazır bizi izləyirlər. Səni və bizi tanıyanlar, sevənlər, dost tanış. Bir yana salamlayarsam, yerinə düşər. Salamlayıram bütün Azərbaycan xalqını. Dostları, qardaşları, bəli. Bugün Roman Cabbarlı tək klibi ilə, belə deyək də, mahnı ilə kifayətlənmir. Çünki onun, belə deyək də, öz istəyi, tələbatı var ki, sənətində daim yeniliklər etsin, konsertlər versin əskərlərə, təmənnası, belə deyək də, xeyriyyəsi bir konsertlər eləsin ki, bunun sənəti daha da güclənsin, Romanı daha da çox sevsinlər. Düzdür, mən onu sənət üçün etmək istəməzdim, deməzdim də daha doğrusu. Reklam kimi yox da, xeyriyyəsi, ürəyindən gələn bir işdir. Bu dünyada nə qədər yaşayırsansə, o biri dünya üçün nələrsə etməlisən. Əskərlər öz önündə, kimsəsiz uşaqlar önündə konsert etməyi və onlara nəyisə etməyi özü mən böyük borc bilirəm. Bu vacib məsələ. Çox vacib, vacibdən də vacibdir. Onu mən düşünürəm ki, hər bir Azərbaycan vətəndaşı onu edir, etsə də daha da yaxşı olar. Yeah.
qonlarım var onlara. Qazaqda, Göranboyda, Bakıda, bütün hər yerdə. Mən Şəmkirin özündə ona görə dəymişik. Əleyküm salamlar, bir daha xalanın söylədiyi ünvanlara salamlar. Bütün hamısına salamlarım var, qohumlarımın bütün hər yerə, rayon, şəhər, hər yerə. Torpağınız bərəkətli olsun, kartofunuz bol olsun. Minnətdarıq, çox sağ olun. Sağ olun xanımlar, analar. Allah işinizi avam eləsin. Hörmətli olun. Sağ olun, qadana. Hər vaxtınız xeyir. Yeni sezonda Bax Belə proqramının yeni formatda ilk efirlərindən birini Düynət evinin efiri ilə sizə təqdim edirəm. Səfərlərimiz bəli, davam edir. Hal-hazırda çəkiliş məkanımız, qonaq olduğumuz yer, şəhər, gözəl Cənnət Güşəsi Gedəbəydən. Hər birinizi salamlayıram. Gedəbəy ilk girişində bu heykəl artıq qurulub və bura gələn qonaqların təbii ki, ilk gözünə görünən yer Gedəbəydə Köroğlunun gözəl bir heykəldir. Gedəbəydəyik, mərkəzdə şəhərdəyik hal-hazırda və indi qonağımı istəyərdim ki, sizə təqdim edeyim, bizi dəvət edən insanı çağıraq və söyləyək ki, biz hal-hazırda mərkəzdəyik, Gedəbəydəyik. İndi bizi qarşılamalıdır. Salam elə ki. Habib müəllim, sizin anlatıların Emin Brenti, Bax Belə Dünya TV-də. Biz hal-hazırda mərkəzdəyik, siz gələsiniz, görüşək. Və biz sizinlə görüşək və gedək çəkiliş məkanımıza. Bəli, Habil bəy gəlir, söylədi kimi və bizə söylədi ki, siz mərkəzə daxil olun və daxil olanda mənimlə əlaqə saxlayın. Biz mütləq gələk, sizinlə görüşək və gedəyin məkanına. Məkanımız Cavalı bulağı deyirlər, bir gözəl bir dağ ətəyi kimi, bir meşəli kimi bir adlanma bir restoran məkandır və qonağımız da gəlir artıq, söylədi kimi, bəli. Qonağımızı sizə təqdim edeyim. Habil Gedəbəyli çox tez vaxta gəldi. Çox sağ olsun diqqətinə görə. Salam əleyküm. Necə sağ olun? Xoş gəlmişsiniz. Çox sağ olun. Valla Gedəbəy elə şəhər deyərdim. Düzdür. Dağı, meşəsi, havası insanları hər zaman seçilib. Amma bugün də inkişafda üzlü olan, çox böyük bir gözəl şəkildə dəyişilən, abadlaşan Gedəbəy şəhər artıq tanınmaz bir şəhərə çevrilib. Mərkəzdə Heydəli mərkəzi, gözəl bir dağ ətəyi. Allah, Gedəbəyə gələsən, gözəl bayraq meydanı. Gedəbəydən kimsə narazıya getməyib. Çox sağ olun, siz çox xoş gəlibsiniz. Mən ilk öncə onu qeyd eləmək istəyirəm ki, Dünya TV-nin müdiriyyəti başda olmaqla bütün oradakı əməkdaşların hamısına öz böyük təşəkkürümü bildirirəm və biz üçün çox xoşdur ki, siz əziyyət çəkib o bir elə kilometrlərlə yolları qət edib gəlibsiniz bura. Bunun üçün öz adımdan və bütün Gedəbəylər adından sizə çox böyük minnətdarımı bildirirəm. Sabahdır səviyyəli, tərbiyəli, mədəniyyətli bir insansınız, gözəl bir atasınız, bir Gedəbəylinin bir igid övladlarından birisiniz və Gedəbəy, tək Gedəbəydə yox, bütün bu qərb bölgəsində öz sənətinizlə, dəstəxətinizlə tanınan bir, sevilən bir gənc bir ifasız. Valla xoş oldu, sizin üçün real tanışdıq. Səbəbkarımız bizim gözəl ifasımız Habil bəydir və söz verir ki, bu verişdən sonra istat verəcək, yeni-yeni efirlərdə olmalıdır, düzmü? Mütləq, mütləq. Sizin sayəniz. İnşallah. İnşallah. Habil Gedəbəyli istəyirdim ki, bir sənət haqqında, öz həyat yaşanma haqqında efirə aid, maraqlı, özüncü, öz düşüncəsi ilə, fikri ilə bir-iki dənə məlumat verərdi, bir suallarımıza cavab verərdiniz. Habil Gedəbəyli neçə idi sənətdədir? Sənət il ərzində hansı uğurları əldə edib? Habil bəyə yaxından tanıyaq, Gedəbəyli olaraq. Neçə idi sənətdəsiniz? Mən
yani bir müğənni kimi, Habil Gədəməyli olaraq, bir 25 ildir artıq bu sənətdən. Salam əleyküm. Əleyküm salam, yaxşı da müğənnidir, yaxşı da səsi var, yaxşı da adamdır. Köydə görmüşsünüz. Həməşə bizim xeyir işimizi o aparıb. Siz Habil bəy? Salam, anam. Niyə tanımıyorum? Hüseyin anam. Allah ömür versin hər birinizə. Gədəbədə yaşayırsınız. Bəli, bəli. Adınızı bir deyərdiniz, təqdim edərdik. Hal-hazırda bildiyiniz nədir? Məmmədov, Zərnişan Məmməd qızı. Marif, Marif kəndində yaşayışımızdır. Allah ömür versin. Nəvə nəticə var mı? Nəvəm də var, nəticəm də var. Hamısından var. Dünya TV-yə baxırsınız mı inşallah? Dünya? Həmişə, həmişə. Ən gözəl baxdığımız elə oradır. Allah sizə ömür versin, gözünüzə işıq versin ki, həmişə bizə baxın. Biz siz bizi izləyəndə bizə sizin təbii ki, o sevginiz sayəsində gözəl proqramlar təqdim edirik. İndi artıq biz binanın qabağındayıq. Zəki kursları, müəllim burada artıq dərsdədir. İndi içəri daxil olaq, Sahib müəllim yəqin yaxınlaşaq. İndi hansı tərəf? Salam uşaqlar, necəsin? Tanış olaq uşaqlarla, gənclərimiz. Deyir, gənclər bizim gələcəyimizdir. Salam, salam. Bəli, Sahib müəllim çox razıyıq. Həm şairdir, həm Azərbaycanlı ədəbiyyat müəllimidir. Müəllim özü çox savadlı insandır. Qələbəyə sahib seçilən müəllimlərindən biridir. İkinci mərtəbədir və dərs vaxtıdır, düzmü? Gənclərimizə artıq təhsil verir. Sahib Kəmal, biz seyirik ki, biz gəlmişik. Səs-küydən artıq. Necəsiniz? Salam uşaqlar, salam dostlar. Necəsiniz? Habil bəy, gəlin. Elə Habil bəylə gəldik. Necədir gedirişlər? Yaxşısınız? Hamınızda maşallah gələcəyin gözəl, salib seçilən bir övladlar olacaqsınız. İnşallah öz istəyinizə nail olarsınız, hələ öz peşəniniz sahib olar. Sahib müəllim, necəsiniz? Sağ olun, çox sağ olun. Siz bir ziyalı kimi, şair kimi, müəllim kimi, tək biz yox, tək abimlər yox, bütün gədəbəylər sevir. Sağ olun, çox sağ olun. Çünki doğrudan da sevilən bir insansınız. Siz gədəbəylərdən özü mənim şagirdlər mən sevir. Soruşa bilərsiniz. Sabahlı gənclər gələcəyim üçün bizə lazımlı bir peşə sahibləri olacaqlar. Bu xanımı tanıyaq. Paşayev Nurani. Gədəbəlisiniz. Bəli. Və inşallah hansı fakültədən, hansı kurs seçmisiniz? Üçüncü qrup hüquq fakültəsi. İnşallah istənizə nail olarsınız. Bunun üçün bəlkə çalışmaq lazımdır, müəllimdən bəlkə yapışmaq lazımdır. Özə necə bir müəllimdir? Dərsi vaxtında keçirilir, məsləhəti necədir? Tələbəyə qarşı məsuliyyəti necədir? Sahib mənim tanıyanlar bilirlər necə müəllim olduğunu, yəni çox yaxşı dərs keçir. Gədəbəydə belə bir müəllim yoxdur. Ümumiyyətlə, Azərbaycanda sahib müəllim kimi müəllim tapılmaz. Müəllimin cəzası, hansısa bir qulaq bulması bizim gələcəyim üçün böyük bir uğur gətirə bilər. Çünki valideynin, böyüyünün məsləhəti həmişə bizim üçün qulağımıza sırğa olmalı. Amma sahib mənim də vurmaq falan yoxdur, yəni bir kəlmə sözü bəs eləyir. Yəni insanın qəlbinə toxunur. Yəni Yəni, dünyada yaşayan bütün şagirdlərimizə, abituriyentlərimizə salamlayıram. İnşallah bu ilin məzunları hamımız yüksək bal toplayarıq. Təhsil hamı üçün önəmlidir, birincidir, mən belə deyərdim. Çünki təhsil mədəniyyətdir, təhsil inkişafdır, təhsil həyata tam fərqli baxış deməkdir. Bəli, təhsil hər şeydir. Məktəbi olmayan millət məhvə məhkumdur. Müəllimi olmayan millət məhvə məhkumdur. Çünki gəncliyin gələcəyi müəllimdən keçir. Ümumiyyətlə, vətənin, millətin gələcəyi müəllimdən keçir. Şimdi salamlar göndər, sonra da o müəllimin şeirinə bir nəzər salaq. Mən bütün hər kəs salamlayıram, bütün Azərbaycanı salamlayıram. Baxın, doğrudan hər insana yaxınlaşıram. Necə mədəniyyətdir, sabahdır, tərbiyəli bir insanlardır. Müəllim, Allah sizə... Belədir, sahib mənim tərbiyəsi belə olmalıdır. İndi şeiri bir nəzər salaq şeirə, bir eşidək canlı-canlı. Ağlaya bilmirəm mənə nə olub. Gülürəm bir dəli sevcidən ötürü. Tutub ürəyimi gör neçə yerə bölürəm bir dəli sevcidən ötürü. Belə görməmişdim əzəl qızları. Bu qoşma bayatı qəzəl qızları. Çölünün başından gözəl qızları silirəm bir dəli sevcidən ötürü. Deyirsən, qapına niyə gəlirəm? Sənə bu sevcidə yiyə gəlirəm? Bilmirsən, qapına niyə gəlirəm? Gəlirəm bir dəli sevcidən ötürü. Danış sahib Cəmal, danış sus tanış. Səsini içinə biraz qız tanış. Bilirəm, qınayar bütün dost tanış. Bilirəm bir dəli sevcidən ötürü. Çox sağ olun. Dostlar, uşaqlar, sağ olun. İşinizə avamlı olsun və Sahib müəllimi bir neçə gün sonra özümüzdən aparırıq çəkiliş məkanına. Rahatsızda yəqin ki, Sahib müəllim, təbii ki, gedirik, amma istəyirəm bir xanım da bir müsahibəsini Allah tanıyaq. Çünki Sahib müəllimlə bir yerdə işləmək, onda da bir xoşbəsilikdir. Gözəl bir xanımı tanıyaq. Salam. Salam. Sizi salamlayırıq.
Xoş gəlmiş. Xoş gəlmiş. Necədir ərvanınız? Çox sağ olun, sizlər yaxşı olasınız. Məlum məsibdir, yoxsa? Xeyr, menedir. Bu təhsil mərkəzinin menedirisiniz. İnşallah gənclərimiz bura gedib gəlirlərsə peşman olmazlar. Çünki bildiyimə görə Gədəbəydə sahib seçilən gözəl bir təhsil mərkəzidir ki, bura gələn hər bir gənclər öz peşəsinə sahib olurlar. Düzmü? Sahib Cəmal necə bir, təbii ki, sevilən bir insandır, gözəl bir atadır, gözəl bir şairdir, gözəl bir igid insandır. Sahib mənim haqqında varmı başqa bir əlavə deyəcəklər? Bəli, sahib mənim, mən ilk dəfə yəni bu kursda tanıdım. Çox dəyərli bir insan, özünə görə çox dəyərli bir şəxsiyyətdir. Və əlbəttə ki, kursumuzun ən yüksək yəni nailiyyəti də tələbələriniz, bəli, sahib mənim yəni hesabındadır. Yəni yüksək bal toplayan uşaqlarımız. Çox sağ olun xanım, müsabiqəyə görə, etirafa görə, xoş sözlərə görə. Minnətdaram. Amma baxırsınız da Dünya TV-yə. Yəni vaxt tapdıqca. Olsun. Gözəl dostlarımıza Gədəbəy şəhərində Sərvilər meşəsində, Qaratəyində bax nə gözəldir dostlar. Bunu bir doğrudan da bunu daha da lent almaq lazımdır. Nə təbiət qoynunda əsl, səmimi, təbii veriş budur canlı-canlı. Dostlar bir neçə saatdir bir yerdə valla o ünsiyyət, o səmimiyyət insanın qəlbində, içində doğmalıq yalandır. Və bilirəm ki, bugün bu ansambul tək ansambul müğənninin musiqisini deyil, həyatda dostu layiq bir insan kimi, bir layiqli bir insanlarsınız, dostlarsınız. Eşq olsun, minnətdaram Habil bəyə, Gədəbərliyə ki, bizi sizlərlə görüşdürdü, tanış etdi. Və bizim Süleymətan ansambul adı nədir? Qala. Qala Süleymətan ansambulu və gözəl müşahidəçilər var ki, bizim gözəl musiqçilərimizdir. Gədəbəyin, Qərb bölgəsinin salib seçilən insanlardır. Musiqi sənətində də təhsil almış, yetərincə sənətini göstərən bir sənətkarlardır. Aqil həm bədi rəhbərdir, həm gözəl bir kitara ifasıdır, həm sazmendir, sazla bazarlar. Çünki Gədəbəydə hansı qapıya geçsən, ən azı orada 2 saz görərsən və ən azı orada 2-3 dənə sazı bilən bir insanlar taparsan ki, yəni burada hələ ən azı 3-ü deyirəm. Elə ailə var ki, hamısı başınağa sazmendirlər. Habil bəy, gəlin bura, gözələ qurban. Təbii ki, danışıqlarımız maşallah bu oldu. Bir səbəbki olaraq bir daha sizi salamlayıram. Çox sağ olun hər şeyə görə. Təşəkkür. Və mən istəyirdim ki, bu ansamblu təqdim etdim. İndi sizin də bir ifalarınızı bir yer verək. Çünki danışın da deyil, öz yeri var ifalarında. Çünki tamaşaçı bizdən gözəl ifalar eşitmək istəyir. Biz onlara ruhu qida verməliyik efir vasitəsilə. Hansı mahnılar olacaq? Təqdim edə bilir. O öz mikrofon fərqi yoxdur. Çox sağ olun. İlk öncə mən sizi salamlayıram. Öz adımdan, şəxsən ansamblımızın adından, təbii olaraq və Gədəbəylər adından sizə xoş gəldiniz deyirəm. Və mən səmimi qəlbdən sizin Dünya TV müdiriyyəti başda olmaqla bütün orada çalışan o kollektivi səmimi qəlbdən təbrik edirəm. (Gülüyor)
susuyum, gelsin yüreğime, ben ağlamazıyım. Ya da bir ağzım, benim onadımı yitir gel de ben.
deyirəm, bunun özü də ondan öz bir gözəllikdir. Hər şey təbii olmalıdır. Çəkiliş öncəsi, çəkiliş necə ərsiyə gəlir? Yəni hər şey hazır efirdə görürlər, amma çəkilişdən öncə saatlar vaxt aparır. Hələ insanın o itirilən enerjisini, yoğunçuluğu demirəm. İki şairlər qabaq-qabaq durub sanki deyişirlər. Yoxsa zamandan mı danışırlar? Həyatın gəlmə-keçdi günündən mi danışırlar? İndi bilməm nədən danışırsınız. Təbii ki, indi bizə bir müzakirə edək. Biz də müdaxilə edək görə bir şair nə gəldi ondan danış. Yaxşı mənimdə, yaxşı ilə danış. Pis mənalı ola bilməz ki. Həyatdan yani, danışırsınız. Bəli, yəni şair fikirləşmir ki, nə axta danışacaq. Qafıdan gəldi bizim üstümüzü kəssin. Görürsün, fikirləşmədən bizə nəsə danışa bilər. Deyiləm, şirin söhbət gəlir. Qoy, şirin söhbəti mən də müdaxilə edəm. Bəli, bəli. Bizim söhbətimizə qoşulmağınız bizim üçün böyük bir fəxirdir. Bizim üçün böyük şairdir. Təvəkkül bəy. Şair bilirik bunları. Sazı gətirsin bir. Hə, bir saz gəlsin, bir şeir deyək. Canlı-canlı bir şeir deyək. Uşaqlar hələ yeri hazırlayırlar. Biz oradan oxuyacağım da. Kitabınız da var da siz. Hə. Axırıncı kitabı sən bilməyəm. Yox, axırıncıdan qabağı da gətirmişəm. Bu axırıncını bunu sizə təqdim eləməyə gəlmişəm. Bu mənim bir poemadır. Aha. Bu təqdim edək. Bunun sizin Sahib Cəmal Vətənimdir mənim baş qəhrəmanım. 6-cı kitabdır. 6-cı kitabdır. Artıq bu Sahib müəllimin nəşr elədiyi, işıq gördüyü bir kitabdır. Bu da sonuncu kitab, 7-ci Sahib Cəmal Bayram Yolum. Adlı bir şiir. Sahib Cəmal Gədəbəy rayonunun Böyük Qaramurad kəndində anadan olmuşdur. İxtisası Azərbaycan dili və ədəbiyyat müəllimidir. Hazırda öz ixtisası üzrə müəllim işləyir. Şagirdlərinin səsi Respublikanın və dünyanın bir sıra ali məktəblərindən gəlir. Özgə ayağına qaçmıram ha. Özgənin yerinə uçmıram ha. Özgəsinə ağız açmıram ha. Hər gün bu dağlara ağız açıram. Hər gün bu dağlara ağız açıram. Diqqətimizdəsiniz, sağ olun. Bizə baxanlara, tamaşa edənlərə, bütün Azərbaycan xalqına, doğma Gədəbəyimizə, eləcə də kəndimiz olan Çanaqçı kəndinə, Keçmiş Ağamalı kəndinə, bütün əzizlərimizə, hər kəsə salam göndəririk, çox sağ olun deyirik. Təvəkkül bəy, bax belə bir deyim var ki, hər kəs deyir, sazı əlinə ala bilər, amma onun belə deyək də böyük bir məsuliyyətini, onun bir böyük bir sənətini göstərə bilməz. Başqa bir deyim də var ki, deyir, aşıq sazı əlinə aldı, neynim dedi. İndi sizdə olubdu mu ki, hansı bir məqamda saz əlinizdə olub, amma nəsə pis bir məqamda olmuşsunuz. O məqamdan hansı təəssüratdan çıxmışsınız? Vallahi elə bir məqam olmayıb hələ ki, Allah eləsin də olmaz. Amma mənə elə gəlir ki, toyda olanda insanların o alqışları, o xoş sözləri sizi yaşadır, sənətinizə qiymət verilir də. Əlbəttə ki, bizi yaşadan insanların sevgisidir, bu sənətə olan sevgisidir, bizə olan sevgisidir ki, biz onu yaşadırıq və onunla da çörək qazanmaq, çörək qazanmaq istəyirik. Zəhmətsiz çörək mən elə bilirəm ki, olmaz, elə olmasa da yaxşı. Zəhmətlə yeyilən çörək şirin olar. Halal olur. Halal olur. Bu həmişə insanlar öz zəhmətlə halal çörəyini yesinlər. Allah təala hər bir insanın uğursunu versin. Gözəl günlər qismət olsun. İndi sizə aparam o gözəl ansamblın yanına. Çünki çıxış sizindir, vaxt sizindir. Çıxış etməlisiniz. Təbii ki, iki ifa olacaq gözəl o sazınızla. Biz də efir vasitəsilə elə bütün dünyaya, bizi izləyənlər hər bir kəsə bir əlmağan edək. Aşk təvəkkülün gözəl ifalarını. Buyurun. Növbəti bir ifa gəlsin. Çünki ansambl artıq hazırdır. Sizin gözləyir və indi hansı hava olacaq? Başqa bir hava gəlir. Təvəkkülün öz seçimidir. Bax belə izləyicilərinə, Dünya TV-nin efirlə bütün dünyaya təqdim edək.
Petr, Əli, sən Orxan çək. Burada, bu meşədə əziyyətinizi biz işıqlandıraq da. Orxan, sən də əlini çək. Montajımız yaqın verər, rejissorumuz. Sən də əlini çək, Orxan. Hə. Ürəyiniz yerinizə gəldi mi? Çünki siz də efirdə sizi görsünlər. İndi, bax belə komandası, təbii ki, söylədiyim kimi, yay qış demədən əziyyət də çəksə dəyənmırıq bölgələri, şəhərləri, hətta xarici ölkələrə belə səfər edirik, gəzirik. Məqsədimiz, istəyimiz odur ki, sizlərə hər həftə tam maraqlı, fərqli, yadda qalan bax biləni proqram kimi 2 saat ərzində Dünya TV nəfrində dünyaya təqdim edək. Dünya izləyiciləri izləsin, zövq alsınlar və nə xoş bizə ki, hər zaman izləyirsiniz, bizdən zövq alırsınız, bizə sizlən o sevginizin sayəsində. Doğrudan da bax belə komandası ilə mən Emin Brent bu səfərimiz Qədəbədə çox gözəl istirahat edirik. Necə də əhvalınız? Çox sağ ol, yaxşıdır. Yaxşı keçirək. Yaxşı keçirək. Təbii ki, yenidən o gözəl mənalı, lazımlı kəlamlarınıza, şiirlərinizə üstünlük verəcək. Oxum üstünü, oxuyum da mənim gözüm üstünü. Gözüm var üstünü. Həsrətin doğmalığı. Xəbərim olmayıb doğulduğumdan. Səni sevən günü biz də doğuldum. Sevgiyə başvurub şad olduğumdan, seyrəngahın üçün güllübağ oldum. Gözümdə bənzədin uca bir dağa, başına dolandım dumanlar kimi. Eylədim canımı sənə sadağa, dərdimə əlacı umanlar kimi. Durub fükürlərdə səni səslədim. Dan yeri qızardı, nədən gəlmədin? Könlümdə quzu tək səni bəslədim, düzəndən zirvəyə çıxa bilmədin. Əzabın nə şirin, heç doyanmıram. Gəl mənə zülüm ver, sevinim, gülüm. Eşkin bir röyadır, mən oyanmıram. Oyat bu uyğudan gəl məni gülüm. Özümü özümdə özüm danmışam. Sevdalı qəlbimə axıb dolmuşsan. Sənsizlik oduna hər an yanmışam. Sən mənə hamdan doğma olmuşsan. Bu müəllimin öz yazdığı gözəl bir kəlamları, şeyləridir. İndi bizim növbəti bir şairimiz, gözəl yazısı, gözəl insan və müəllim. Sahib müəllim, sizin də bir şeyinizi eşidək. Təbii ki, saz sədaları altında. Sağ olun. Ən böyük sevgi vətən olmalıdır. Ən şirin varlığımız bizim vətəndir. Qovmayaq qurtları yurdun içindən. Qovaq qoyunları qurdun içindən. Bu yurda çəkdiyim dərdin içindən. Nəyi seçirsiniz, seçin gözəldir. Bu yaza, bu güzə, bu qışa bir and, bu ağaca bir and, o quşa bir and, bu çiçəyə bir and, o daşa bir and, ürəkdən istəyiniz, için gözəldir. Yad önündə boyun qaşmağından, vətənə yaman ad daşmağından, bəzi adamların yaşamağından, mən ölsəm deyin ki, köçün gözəldir. Dostlara bir çiçək, yadlara bir daş, heç də yaraşmayır gözlərə bu yaş. Gələcək xoşuna hamının qardaş, sənin hər bir ölçün piçin gözəldir. Aşaqlar verib üz yuxarıya, hələ ki çatmayır söz yuxarıya, el bir olan yerdə düz yuxarıya keçə bilirsiniz, keçin gözəldir. Düşsək qarlığa vətən deyirik, düşsək bir darlığa vətən deyirik, ən şirin varlığa vətən deyirik, vətən elə onun üçün gözəldir, vətən elə onun üçün gözəldir. Deyirlə, Sami Məm, yəni bu Qədəbəyə gələsəm, şeylə qulaq asmayasam, qulaq asıq, saza söz verməyəsən, dinləməyəsən, onun özü bir günahdır, düzmü? Çünki Qədəbəyin güvəndiyi, and işliyi, hörmət etdiyi sazdır da, Türk dünyasının ən gözəl sevdiyi, bəli, Azərbaycan və Türk dünyasının bu qiymətli bilinməyən dəyərli bir sazımızı mütləq kökləyək, dinləyək. Saz havası mütləq hər yerdə, hər zaman, hər insana lazımdır. Və indi aşırı təvəkküllə sazı əlinə aldı. İndi bilməm, hansı saz havası olacaq, təbii ki, özü təqdim edəcək. Qədəbəyimizin himni olan baş sarteli istəyərdim.
İnsan yaxşı dosta güvənir, yaxşı dost üçün ağız ol danışmalıdır. Bugün doğrudan da sizlərin sayəsində gəldi, yaxşı dostlar qazandıq. Yeni dostlar əldə etdik. Siyahıda yeni dostlar adlar yazıldı. Bugün elə bir insan var ki, dostumuz, aşıq malik sənətkarımız, ustad sənətkarımız, ölməz bir sənətkarımız. Doğrudan da bu şəxsiyyəti, bu düz deyir, yaxşı sənətkarlar heç vaxt unudulmur. Dünyasını dəyişsə də belə, hər zaman qəlblərdə yaşayır. Yeri cənnətli olsun, ruhu şad olsun. Gözəl, layiqli, davamçı, savadlı və sözün əsl mənasında çox tərbiyəli və mədəniyyətli bir insan. Bugün bizim bir yerdədir, sağ olsun Habib bəy, ansamla bir yerdədir. Və bugün qardaşımız istədik ki, Aqil bəy, indi bəyək söylədim ki, yəni bu ansamla gəlib. Təbii ki, öz məharətidir, hər kəs öz məharətini göstərməlidir. Sizin ifalarınız olacaq. Amma sazımız çox, mən söylüyorum ki, saza üstünlük verək, şeirə üstünlük verək, muğama üstünlük verək. Çünki başqa-başqa illərdə hansı ifaların dinləmənin vaxtı zamanı var. Amma hər məkanın da öz ifası var. Qədəbəydə yalnız şeir olur, saz olur, muğam olur. Ona görə kitara yox, biz deyək ki, növbəti bir sazı dinləyək. Razısın məndən? Thank you.
Habil bəy təbii ki əziyyət verir, çünki qonağımızdır. Biz istəyirik ki xalq bizi izləyir, dünya bizi izləyir. Axı o gözəl məlahətli səs var. Gözəl ürəyi var, böyük bir ürəyi var. Yəni bu səs, bu boğaz bu vallahi Allah vergisi belə çoxunda yoxdur. Yəni o da var, qiymətləndirməlidir, qorumalıdır özünü, səsini. Yəni özün kimi səsini də qorumalısan, fikir verməlisən. Minnətdarıq. Elbimizdən, obamızdan xalqın səsi, bəli. Bu sənin Allahın bir verdiyi əmanətdir. Allah həmişə səni elbimizdən, obamızdan əksik etməsin. Ailənin üstündə var olasan, həmişə belə efirlərdə görək. Onsa maşallah toyların boldur. Göz dəyməsin. Çox demirəm, gözə gələrsəm pis gözlərdən uzaq. Minnətdaram dostlar. Həmişə o yorulmağınız, bu əziyyətiniz belə gözəl günlərə qismət olsun. Şad günlərdə görüşəyin. Vallahi bizdən razı qaldınızmı? Hələ gedəcəyik, yaxşı bir oyunlar var, görüş yerlərimiz var ki, Gədəbəyə gəzməliyik. O qədər gəzməli yerlər var ki. Minnətdaram. İndi Samirəm, yenidən biz dinləyək, söz verək Habil bəyin gözəl bir ifasına. Meyvələrdə, meyvələrdə, meyvələrdə üç meyvə var, üçünə balam yeməli. Meyvələrdə üç meyvə var, üçünə balam yeməli. Biri heyvan, biri alma, biri heyvan, biri alma, biri nar. Biri heyvan, biri alma, biri nar. Biri heyvan, biri alma, biri nar. Alma sənin, heyvana sənin, nar mənim, bala nar mənim. Alma sənin, heyvana sənin, nar mənim, bala nar mənim. Bilirəm gəl, məni səni gəl. Sənə, dünəndən bizi qonaq etmirsən, qarşılamırsan, çəkilişi gördük, qoyduq bir qırağa, çəkiliş oldu qutardı şükür Allaha, tam rahat şəkildə, yeni bir formatda. Amma bugün sənin artıq dünəndən evində qonağı, bax belə komandası və o izzəti, o hörməti təbii ki, yenə də görürük, hiss edirik. Bu qonaqpəvəri biləmək sizdə var, qanınıza var. Minnətdaram sənə. Çox sağ ol. Çox sağ ol. Emin müəllim, bir daha yenə dünən qeyd etdiyim kimi, Dünya TV-nin müdiriyyəti başda olmana bütün o komandanın can sağlığı, uzun ömür arzu edirəm. Və o cümlədən sizə və sizə böyük minnətdaram ki, siz bu gözəl məkana gəlibsiz, Gədəbəy elinə gəlibsiz, Gədəbəy rayonuna. Əsl istirahət bir zonasıdır, belə deyək. Bə, əlbəttə ki, əsl bir istirahət zonasıdır. Və siz artıq
bizim qonağımızsınız. Həmişə gözümüz üstə yeriniz var. Habil bəyin dayağı, arxası və dostu, atası. Ziyalı bir insan, gözəl bir Gədəbəyin və gözəl bir nümunəvi vətəndaşı, zəhmətkeş bir insan. Deyirlər, bərəkəti torpaqdır və Gədəbəylər də çox zəhmətkeş olur, qonaqpərvər olur. Bunu biz həmişə gələndə dəfələrlə şahid oluruq. Necəsiniz? Bəli, bu çox çox sağ olun. Həmişə siz gələsəniz, xoş gəlibsiniz. Bizim o eldə, obada şairlər də olub, alimlər də olub. Ondan Köroğlu da var. Bax, o Köroğlu qəsi, bax, odur, bax. Köroğlu dağı. Köroğlu qayası deyir. Qayası. Dağı. Ayrı şey dağı. Ama qayadır, Köroğlu qayası deyir. Qayası. İndi bir dənə gözəl çay gətiriblər. Təbii ki, Habib bəyin həyat gün yollaşı. Gözəl xanım və övladı, gözəl şirin şəkər balamız. Minnətdarıq. Yenə də əziyyət çəkirsiniz. Çay sür. Bu kənd çayını termoza içsən dadı yerində qalır. Buradan oğlanlarıma, Rusiyada olan qohumlarımıza, bütün Azərbaycan xalqıma salam söyləyirəm. Çox sağ ol. Gün o gün olsun ki, Turalın səsi bütün dünyaya səs salsın. Gələ göz aydınlığı verir. Sağ ol. İnşallah qismət olar, Tural gələr, qonaq gələr. Bizim verişli qonaq olar. İnşallah. Minnətdarıq. Qonşu da gəldi, gənc aşımız da gəldi, qohum da gəldi, çayımız da gəldi. Baba, bir işləməyə bir qısa dayandıraq. Təbii ki, işləmə həmişə var. Gözə çayımızdan bir içək mürəbbə ilə. Qonşumuz təbii ki, Habil bəyin yəqin ki, yaxınlarıdır, xalamızdır. Amma eyni zamanda bu yaxın yerdə yaşayır qonşu. Necəsiz? Ana, xala, gözəl bir yaxşıyım, sağ olun. Adınız nə idi? Nazı. Nazı, Habil bəyin xalası. Həm xalası, həm qaynənəsi. Nə gözəl. Bax, deyin görün, bir kürəkən kimi, bir bacıoğlu kimi. Bu Gədəbəylilər, bir qohumlara necə yarayır, necə bir oğuldur, necə bir dayaqdır? O yaxşı belə sənətkardır, oxuyandır. Dövlətinə xeyirxah bir yaxşı, bir lazımı bir övladdır. Evladdır. Allah həmişə hər kəsi qorusun. Allahdan əhdim var. Mənim nəvələrim də oğlum kimi davamçı olsun, İnşallah. Elinə, xalqına hörmət qazansın. İnşallah. Tural bizim kanalda, müsabiqədə, digər dostumuz kanalda yarışmada olub, öz mahiyyətini, öz bacarını göstərib. Təbii ki, inşallah ümid edirik ki, Turalini hal-hazırda bizə baxırsan, bilirəm. Amma biz 8 vaxtı biz bura gələndə sən Moskvadaydın. İnşallah gün o gün olsun ki, atanla bir yerdə, sonra tək bir solo şəklində bizim efirlərdə, başqa efirlərdə öz mahiyyətini göstərəsən. Gələrlər həmişə igid olur. Siz xoş gəlirsiniz, həmişə siz gələsiniz. Sağ olun. Saz indir, aşıq sazı əlinə aldı, görək neynim, neynim dedi, elə mi? Bacı, necəsiz? Yaxşıyam, sağ ol, siz də xoş gəldiniz. Çox sağ ol. Özəl, bizim yaşı baxanlardan biri, sevənlərdən biri daha. Canlı, canlı, bəli, gələn kimi tanıdı, canlının tamaşası bax budur. Necəsiz? Verişim xoşunuza gəlir, bizim verişim. Baxıram. Amma bu xanım boş yerə gəlməyib. Turalın gözəl bacısı, istəkli bacısı, Habil bəyin dəyərli qızı, gözəl xanım elə öz qohumunla bir sazlı, bir canlı bir hava bizə təqdim edəcək. Biz də qulaq asacaq. Gəlin bir alqışlayaq bu iki gəncləri. Ata bala bir kuvvet olsun.
arzular çox ömür az. Mən olmayan da bir yaz. Arzular çox ömür az. Mən olmayan da bir yaz. Dolaşanda gülşəni hatırlayarsan məni. Dolananda gülşəni hatırlayarsan məni. Hatırlayarsan, hatırlayarsan, hatırlayarsan məni. Hatırlayarsan, hatırlayarsan, hatırlayarsan məni. Dar gündə halımı soruşmayan dost, hələlik xəstəyəm, yatıram gəlmə. Hicrandan yük tutub talih kərvanım, qəm alıb möhləti, satıram gəlmə. Qürbət eldə dülək tərlan sarımış, arxasız icidə dünyadarımış. Yaxşı ki, vəfalı dostlar var imiş, dar gündə əlimi tuturlar gəlmə. Vəzifə təzədir, tanışlıq köhnədir, vəzifə təzə. Fələk çox tərlanı əndirib düzə. Bax, buna görə də gedər gəlməzə, dostluğun daşını atıram gəlmə. Alqayıt şər görür, min böhtan görür. Nahaq ittihamlar, nahaq qan görür. Sənin qiyafəndə cin şeytan görür. Gecələr yuxumu qatıram gəlmə. Tək solmuşam, dindirmə daha bəsdir,
yaman kövrək olmuşam. Ömrümə yıllar əsdi, ben övşə tək solmuşam. Dindirmə daha bəsdi, yaman kövrək olmuşam. Qəmə könül bağladım, dərdimi çoxu bilmir. Sənsiz qalıb ağladım, gözlərim yuxu bilmir. Qəmə könül bağladım, dərdimi çoxu bilmir. Sənsiz qalıb ağladım, gözlərim yuxu bilmir. Sevən günlər, mən səni sevən günlər, mən səni sevən günlər, mən səni sevən günlər, mən səni sevən.